4-cü Qlobal Bakı Forumunun insan hüquqları və gender məsələləri ilə bağlı artan məlumatların qlobal təbliği mövzusunda keçirilən panel iclasına Ukraynanın sabiq prezidenti Viktor Yushchenko xanımı Katerina Yushchenko moderatorluq edib. Qadın hüquqları barədə qəbul edilmiş beynəlxalq sənədlərə nəzər salan xanım Katerina Yushchenko BMT tərəfindən imzalanmış konvensiyanın qadınların beynəlxalq hüququ aktı kimi qəbul olunduğunu söyləyib. Vurğulanıb ki, bütün bəyanat və deklarasiyalara rəğmən hələ də problem mövcuddur. Belarusun sabiq prezidenti Stanislav Şuşkeviç Belarus parlamentində qadın təmsilçilərin az olduğunu deyib və o seçkilərdə də qadın namizədlərin sayının az olduğunu bildirib. Qadınlara qarşı hörmət olan ölkədə yaşadığını dilə gətirən sabiq prezident amma ölkəsindəki qadınların siyasətə qarışmadığını bildirib. Qadınların siyasi nöqteyi nəzərdən rolu barədə çıxış edən Kolumbiyanın sabiq prezidenti Andres Pastrana gender asimetriyasının aradan qaldırılması yollarından danışıb. Madagaskarın sabiq baş naziri Jean Omer Beriziki bildirib ki, hazırda ölkəsində qızların 70% təhsil dən kənarda qalır və onlar çox erkən yaşda ailə qururlar. Liviyanın Avropa İttifaqındakı səfiri Faridə Allakidə qadınların problemlərinə nəzər salıb. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Ermin Laçınov, Azərtac.